Hər birinizi salamlayıram, hörmətli tamaşaçılar. Nahardan əvvəl proqramı bu həftənin son buraxılışını sizlərin hər birinizə təqdim edir, hörmətli tamaşaçılar. Bugün də çox maraqlı bir mövzumuz olacaq, çünki çox dəyərli bir insanı qonaq dəvət eləmişik, musiqili qonağımız və eyni zamanda çox peşəkar bir aşbaz bizim qonağımız olacaq. Ona görə də ümid edirəm ki, hər zaman olduğu kimi bugün də bizi izləyəcəksiniz və bugün də maraqlı mövzu sizin ixtiyarınıza verəcək, hörmətli tamaşaçılarımız. Adətən insan var ki, görürsünüz 50 yaş var, 60 yaş var, söylüyor ki, mən həyatda heç nə eləmədim, heç bir uğur, müvəffəqiyyət əldə eləmədim. Ona görə də sizə belə bir sual vermək istəyirəm ki, görüm ümumiyyətlə, uğur qazanmağın yaşı varmı? Əgər var deyirsinizsə, yox deyirsinizsə, 510-38-06 sayılı telefonumuza zəng vura bilərsiniz və bu haqda biz canlı efirimizdə düz bir saat boyunca ara sıra sizin telefon zənglərinizi qəbul etməklə danışa bilərik və istəyirəm ki, bizim bugünkü cavan, çox belə bacarıqlı aşbazımızı sizlərin hər birinizə təqdim edin. Bilirsiniz ki, həftənin cümə günü bizimlə bərabər olur Zeytun restoranının aşbazı Ağa Natiq. Xoş gəlmişsən, xoş gördük səni. Xoş günümüz olsun Səidə xanım. Mən də sizi salamlayıram. Ekran qarşısından da bizi izləyən tamaşaçılarımızı salamlayıram. Hər vaxta xeyir olsun. Bu gözəl müqəddəs bir cümə günündə onların hamısını ürəkdən salamlayıram. Ağa Natiq, bu gün nə hazırlayacaqsan? Bugün hazırlayacağıq, Allah qoysa inşallah. İspan üsulu ilə toqatından bir yemək hazırlayacaq. Yenə elə ad deyəcəksən ki, deyəməyəcək. O hələ xarici adı heç özümün nə yadında dövrdə orada. Amma toqatından İspan üsulu hazırlanır. Amma can ətindən hazırlanan isə buk bif adlanır. Buk bif. Hə, o hazırlanır. Buna gedən əzərqlər də kartofdir, kökdir, pomidordir, bibərdir, mozzarella pendirdir. Sonra demiqlas sos var, o un kimi olur da, yəni ki, narın olur. Göyərtidir, bir yaşıl noxuddir, göbələkdir. İki dənə pəzdən ikisindən də istifadə edəcək. Biri qızartma olacaq, biri də ki, belə buxarda buğlama kimi də belə. Onda bizə su da lazım olacaq. Yəni, bir istəkan lazım olacaq ki. Laf yaxşı. Birinci nədən başlayacaqsan sən? Birinci hazırlayırıq, göbələyimizi doğrayırıq, göbələk qızaran kimi də. Sonra oldu. Onda sən yavaş-yavaş işində ol və hörmətli tamaşaçılar, istəyirəm ki, bugünkü musiqili qonağımızı sizlərin hər birinizə təqdim edim. Çox gözəl insandır bizim bugünkü qonağımız, çox mədəni insandır və biz çox sevirik Vaqif Əliyevi. Vaqif məhəm, xoş gəlmişsiniz. Çox sağ olun, minnətlərim. Mən də siz salamlayıram. Bütün tamaşaçılarımızın bu gözəl cümə günümüz mübarək olsun. Salamlayıram hamına. Minnətlərim ki, bir daha məni dəvət eləmişsiniz. Buyurun və sizdən gözəl bir ifa eşidirik, ondan sonra söhbət eləyəcəyik. Buyurun. We'll be right back.
Teşekkür ederim. Çok sağ olun. Vakif Bey, bu rəqsin adı neydi? Bu rəqsin adı bizim köhnə tərəkəmə. Tərəkəmə çok rəqsin. Güzel bəli musiqilərimizdən de. Bugün de yani çok sevilə-sevilə dinlənilir. Çok, ve çok, çok belə deyək, belə qəşəng də hamının da sümüyünə düşür, hamı da rəqs edir. Çok güzel. Teşekkür ederim güzel ifa için. Ve hörmətli tamaşaçılarımız hal-hazırda Ağanatik birinci yemeği hazırlayıb. Bunun için ise tabii ki reiki qazanlarından istifadə edir. Ve ben bu arada reiki hakkında size məlumat vermek istedim. Hörmətli tamaşaçılar, reiki multipişiriciləri daim nəzarət tələb etməyən qızartma, soyutma, qaynatma, parda pişirmə kimi funksiyaları öz önündə birləşdirir. Nəzərinizə çatdırım ki, bu qazanlar 3 il zəmanətlə sizə təqdim olunur və ən yaxşısı odur ki, nə hazırlayacaqsınız, əlavə edirsiniz reiki qazanının içərisində, düyməciyi vasitəsilə seçirsiniz ki, qızartma istəyirsiniz, soyutma və yaxud da ki, şorba istəyirsiniz, start düyməciyini basırsınız. Yemək hazır olandan sonra siqnal səsi ilə sizə xəbərdarlıq eləyəcək ki, artıq yemək hazırdır. Gəlib buyurub Nuşi canlılıqla yiyə bilərsiniz. Əlaqə nömrələrini görürsünüz. Mütləq reiki ilə əlaqə saxlayın və tam belə arxayın şəkildə deyirəm ki, cibiniz üçün çox münasib qiymətlərlə təklif olunur bizim reiki qazanları və Ağanatik biz. Bəli. Artıq deməli qazanımızı qoyduq biraz yağda qızarsın, yağ qızsın, yağ qızandan sonra o qızan kimi də göbələ narın narında iki yer ortadan bölürük, sonra onu da xırda-xırda nazir-nazir doğrayırıq. Bir 6-7 dənə göbələ. Sonra əlavə eləyirik ki qazanlarına da fərqi yoxdur. O qızarandan sonra özür istəyirəm, göbələyi çıxartıb saxlayırıq qırağda. Sonra bu döyülmüş, döyəclənmiş əti getirib açırıq bərək kimi. İndi prosesini göstərəcəm Allah qoysa. Bu pomidor da layla halqa-halqa doğrayırıq. 3-4 də halqa oldu, biberi də eləntisinə, bir də ki mozzarella pendiri. Mozzarella pendiri də sürtkəcin iri gözündən keçirdirik, hazır saxlayırıq özümüz üçün. Biraz göbələ qorulsun, biraz yağa düşsün, ölsün. İndi ondan sonra doldurucu arasını qoyacaq zəqara. Lap yaxşı. Və Ağanatikin sözünə qüvvət. Bu prosesin hər biri hörmətli tamaşaçılar sizin gözünüzün önündə gedəcək. Ona görə maraqlı və dadlı bir şey olmalıdır. Çünki həmişə belə deyək də fərqli menyu ilə, fərqli reseplərlə gəlir Ağanatik. Ona görə də bilirəm ki, bu dəfə də dadlı olacaq və mən bu arada sizə HSC şirkət haqqında məlumat vermək istəyirəm. Dəyərli abituriyentlərimiz, diqqətiniz bizdə olsun. Beynəlxalq Treyning Mərkəzi Kavkasus Azərbaycanlı abituriyentləri Gürcüstan Ali Təhsil Ocaqlarında təhsil almağa dəvət edir. Siz burada Rus və Azərbaycan dilində təhsilinizi ala bilərsiniz. Dil seçimi öz əlinizdədir və nəzərinizə çatdırım ki, istənilən ixtisas üzrə siz bu universitetlərdən hər hansısa birinə daxil ola bilərsiniz və oxuyub bitərəndən sonra sizə veriləcək diplomlar Azərbaycan Respublikası Təhsil Nazirliyində, eləcə də dünyanın 30-dan çox ölkəsində tanınır. Ona görə də düşünməyə və vaxt itirməyə ehtiyacı yoxdur. Qarşıdan imtahanlar gəlir, bilirəm ki, hər biriniz də həyəcanlısınız. Ona görə də düzgün seçimi eləyin ki, sonradan peşman olmayasınız, əlaqə nömrələrini görürsünüz, mütləq əlaqə saxlayın. Və Vaqif müəllim, uğur qazanmağın yaşı var mı, yox mu? İstəyirəm elə bu sualınıza ilk olaraq siz cavab verəsiniz. Valla Səidə xanım, onun yaşa qətiyyən dəxili yoxdur. Yəni adam var 70 yaşında uğur qazanır, 80 yaşında uğur qazanır. Bir sözlə, tənbəl adam üçün heç vaxt uğur yoxdur. Gərək çalışasan, gərək zəhmət çəkəsən. Məsələn, mən elə öz sahəmizdən danışım ki, musiqi sahəsində bizim elə gözəl xanəndələrimiz var ki, onları 80 yaşında istiqlal oldu ilinə təbrik edirlər prezidentimiz Bəli. Tərəfindən. Yəni, bu özü böyük uğurdu. Şərəf nişanı orada ilinə təqdim edirlər. Yəni, bu özü böyük uğurdu. Xalq artisti adı ilə tərtif edirlər. Valla, yaşım mən elə gəlir ki, heç bir o şeyə dəxli yoxdur. Yəni, insan həmişə zəhmət çəksə, uğur qazana bilər. Mən belə düşünürəm. Sizin belə deyək də o uğurlu vaxtlarınız, daha çox sevilən vaxtlarınız nə vaxta təsadüf eləyib? Çox olub mənim uğurlarım. Hal-hazırda da elə davam eləyərək gedir. Allah bol eləsin. Çox sağ olun. Allah sizə də qismət eləsin o yaxşı uğurlardan. Hamıya qismət eləsin.
Bir siz yine de deyirəm, valla insan ahıl yaşına dolduqca çox nailiyyətlər əldə eləmək istəyir. Hərçənd ki, mən çalışan insanlardan daha doğrusu bəhs eləmək istəyirəm. Həmişə istəyirsən ki, çölə çıxanda, bir iş dalınca gedəndə onu uğurla əldə eləyib qaydasan dala. Və məndə də çox elə uğurlar olub və mənə elə gəlir ki, inşallah elə davam eləyəcəkdir. Elə bu müvalla da, bu arzu ilə də yaşayıram. Tək ki belə olsun və hörmətli tamaşaçılar, siz də bizim bu mövzumuza münasibət bildirmək istəyirsinizsə 510-38-06 sayılı telefonumuza yığın və söyləyin görək uğur qazanmağın yaşı varmı? Və ağa Natiq, artıq sən ikinci yeməyimiz üçün hazırlıq işləri görürsən, deyilmi? Birinci yeməkdə bu böyük yeməyinin göbələyi qızaran kimi mən də bəkər dayanmamaq üçün tox filesini tikələrə ayırıram. Çox nəzik olmamaq şərti ilə ayırırsan, belə, hə? Belə deyək də. Yüngül-yüngül belə çıxardırsan. Yanaq, çəpəki də, çəpəki. Çəpəki kəsirik ki, sonra qızartmada bozartmadıb deyək də. Bozartmada bizə çətin anlar yaşatmasın da. Üzr istəyirəm, onu yiyəndən sonra birimizə çəpəki baxmayacaq ki. Yaxşı baxacaq və çox maraqlıdır ki, ağa Natiqin danışığında, leksikonda bu dadə şəkilçiləri, qüvvətləndirici şəkilçilər gedir də. Doğrayacaq da, kəsəcəyik də ki, bu daha da qüvvət versin də. Hamısında da ilə deyiləm, belə çox maraqlı bir danışığı var ağa Natiqin və bu yeməyimizin adını bilmədi, amma çox təəssüf olsun ki, adını bilmədik. Bu İspan üsulu ilə toğatından bir yeməkdir. Bunu da mən 2 il bundan qabaq İngilislərlə işləyəndə orada öyrənmişdim. Yəni orada pişirəndə görmüşdüm də. İngilislər pişirəndə görmüşdüm. Mən o vaxtdan yadımda qalıb. Lap yaxşı. Amma ki, heyif ki, sənin adını əzbərlətməyiblər, deyilmi? Hə, yox, mən elə bil buna baxmırdım. Mən onda manqala baxırdım orada. Bu baxa-baxa da öyrənmişdim. Ay, maşallah, çox sahəlidir də. Bu insan da öz sahəsində uğurludur. Sənin uğurların haqqında danışacaq. Biz onu əlavə eləyək, öbür qazamızı. Bir dənə göbələyə baxaq, görək, Allah qoysa göbələyə məsəl etdirəcədir, buyur. Ad vermək olar, çəpəki yemək. Çəpəyi yemək. Nə bilim, valla, ağa Natiqə nə var? Bir ad tapıb mütləq verəcək bu yeməklərə. Mən reklamlara keçid alınım, yaddaşında saxla nə deyəcəksənsə. Hörmətli tamaşaçılar, qısaca reklamlardan sonra bərabərliyimiz davam edəcək. Ali məktəblərə qəbul olmaq istəyən abituriyentlərin nəzərinə Beynəlxalq Treyning Mərkəzi Qavqasus abituriyentləri Gürcüstanın dövlət statuslu universitetlərində Azərbaycan və Rus dilində ali təhsil almağa dəvət edir. Verilən diplomlar dünyanın 30-dan çox ölkəsi və eləcə də Azərbaycan Respublikasının Təhsil Nazirliyi tərəfindən tanınır. Tələsin, yerlər məhduddur. Bu ünvana müraciət edin. Yasamal rayonu, Şərifzadə küçəsi 1, 3137-ci məhəllə. ATV kanalı ilə üzbəüz. Thank you.
Təşəkkür, çox sağ olun. Hər cananın öz devranı var. Necə idi bu mahnının bülbül səsləri? O bənzəməz gülə bülbül, gülə bülbül. Belə bir sözləri var idi. Bülbül yani çox mahnısı, çox sevilən hə musiqilərimizdən biridir və bunu ifa edən müğənnilərimiz də var təbii ki və çox gözəldir. Mərhum Səxavət Məmmədov. Bəli, çox gözəl ifalardan biridir. Və ağa Natiq, mən qazanda dəqiqəni artırım yoxsa yox? Mənə elə gəldi ki, orada dəqiqə az qaldı. Yoxdur. Yoxsa ehtiyac yoxdur. 20 dəqiqə deyə 20 dəqiqə gedir. Hə, bəs eləyəcək. Bəs eləyəcək. 18 dəqiqə bəs eləyəcək, polnu bəs eləyəcək. Aha, sən bir daha məlumat ver zəhmət olmasa. Demə, canatını birinci döyəcdirir, yarpaq kimi açırıq. Yarpaq kimi açandan sonra bir kənarda qalır. Göbələyi xırda-xırda doğrayırıq və biraz qoruruq. Biraz çox yox, hardasa 70% qoruruq. Qoruruq çünki o can ətinin içində də bişəcək. O qorandan sonra gətirir, kənarda saxlayırıq. Pomidoru belə halqa-halqa doğrayırıq. Biberi də belə lay-lay doğrayırıq. Bir də ki, mozzarella pendirini süt gətirin böyük gözündən keçirdib saxlayırıq kənarda. Göbələy qorulandan sonra həmin can ətini açırıq, içini doldurur. O can ətini sən döyüb elə açmışdın, yoxsa elə onu elə yekə kəsmişdən? Yox, hələ bir damcı 200 qramdır, 230 qramdır, aha, hə, 230 qramdır. Onu deməli, onu döyüşdürsən, böyük belə yarpaq kimi olur, bu aha, boyda idi. Gördüyü hə, biz vəli. Hə, sonra onun içini doldurursan, duzunu, istiyotunu vurandan sonra qoysan zağır eləməyə, pişməyə. Zağar eləmək, yəni qızarmaqdır, deyil mi? Aha, sən bütün, belə deyək də, yeməklərinə də tuzla, məzə ilə, söz söhbətlə yanaşmasan, yəni qeyri-mümkündür. Və bu da belə deyək ki, Natiq sənin uğurlu tərəfindir də. Natiq deyəndə artıq hiss olunur ki, hansı Bakı ləhcəsi ilə danışan aşbaz. Və hörmətli tamaşaçılar, mən bir daha sizə reiki qazanları haqqında məlumat verim. Reiki qazanları 3 il zəmanətlə təqdim olunur sizə. Tez, sağlam və dadlı devz altında. Dəyərli tamaşaçılarımız, ona görə də heç vaxt itirmədən reikidən mütləq bir qazan seçin. Çünki içərisində hər şey hazır. Xanımlara ən çox nə lazım olur ki, ev şəraitində çörək hazırlasın. Bunun üçün xəmir yoğurmaq lazımdır. Reiki qazanlar bu işi sizin əvəzinizdən görəcək. Qatıq çala biləcəksiniz. İçərisində suluq xörəklər, kebab, şirniyyatlar, hər şey hazırlaya biləcəksiniz. Yəni bir qazan alacaqsınız, içərisində ən azı 150 cür təam hazırlayacaqsınız və sizə çox gözəl bir kitabça da təqdim olunacaq həmin qazanların içərisində. Burada bütün menyular var, hörmətli tamaşaçılar, istifadə eləyə bilərsiniz alıb. Və təşəkkür eləyirəm əməkdaşlarına və ağa Natiq bizim artıq ikinci yeməyimizi. Düzdür mü? Aha. Bəli, bura diqqət çəkən məqamlardan biri odur ki, demiqlas sosudur. Demiqlas sosunu hazırlanır. Və əlbəttə ki, yəni bizə aiddir. Bu acıdır biraz. Yox, bunu elə bil ki, biraz istiyotdur da elə bil. Hə, biraz istiyotdur. Ədviyyat da belə deyirdi. Ədviyyat da, hə. Ümumiyyətlə, ədviyyatdan da çox gözəl hə, o təamlara ondan istifadə edəcək. Belə necə ki, duz səpmiyorsan, amma ki, bir damızı da az səpirsən. Çox az. Bəli. Ondan sonra qazan gətirir, altına kartof düzürür. Kartofu da lay-lay. Sonra toq filəsini düzürüb. Çünki kartof biraz geç pişəndir. Mən olarmı? Mən olarmı bunu göstərim, bəli. Ki tamaşaçılar görsün, bax üst-üstə elə lay-lay. Hə, düzülür. Hə, sonra buna biraz yaşıl noxud da gedir, yaşıl noxud. Yaşıl noxud da əlavə eləyə biləriz. Aha. Bu demiqlası əlavə eləyəndə, yəni diqqət eləmək lazımdır. Çünki biraz o duz var tərkibində. Aha. Hə, duzdan az istifadə eləmək lazımdır. Düz deyə mən indi istifadə eləyəcəyəm, mən qədərini indi bilirəm də. Yəni istifadə düzətmişik bu yeməklərdən, pişirmişik, yəni bilirəm. Aha. Ona görə yəni indi evdə pişirə, əgər pişirsələr, demiqlasdan istifadə eləsələr, demiqlası az vursunlar. Aha. Az miqdarda vurursunuz, çünki istiyor. Duz demək olar ki, hər şey var tərkibində. Bəli. Qaşığın deməli bir balaca. Bir damcı vururuq, çünki bu layla düzülücü. Ona görə hər layına buracaq onda. Bəli. Aha. Və biberdən də istifadə eləyirik. Əslində rəngli biberdən, prozda rəngli biber o şirin dadını bəli, verdiyi üçün rəngli biberdən istifadə edirik. Amma hə, məsələ burasında ki, rəngli biber salatlarda daha çox dadlı olur. Amma yaşılı biber sırf yeməklərə xüsusi dad verir. Yox, Vakif müəllim, yəqin ki, razılaşarsınız. Bu rəngli biberlər şirin olurlar. Şirin olur, bəli. Ona görə də ola bilsin ki, yeməyin biraz dadını dəyişir. Dadını dəyişir. İndi belə deyək də, buna da bir demiqlas sosu vurmuşuq da, yəni tozundan vurmuşuq da, yəni o dad ahəngliyi yaratmasın da yeməkdə. Hələ qoy bir dad gəlsin. Yeməyin əsl öz dadı gəlsin. O duz dadı qoymur da dəyişməyə. Bəli, bəli, dəyişməyəcək, dəyişməyə. Aha. Görək necə olacaq belə.
Çox maraqlı gəlir ki, bizim yeməyimiz necə olacaq. Və hörmətli tamaşaçılarımız, ICC şirkət haqqında sizə məlumat verim. Beləliklə, hörmətli bizim abituriyentlərimizə, əgər siz Gürcüstanın ali təhsil ocaqlarında təhsil almaq istəyirsinizsə, o zaman heç vaxt itirmədən gördüyünüz əlaqə nömrələri ilə əlaqə saxlaya bilərsiniz və siz Gürcüstanın dövlət universitetlərində istədiyiniz ixtisası seçə biləcəksiniz. Və nəzərinizə çatdırım ki, burada əldə edəcəyiniz diplom dünyanın 30-dan çox ölkəsində, eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyində tanınır. İstərsiz Azərbaycan dilində təhsil seçəsiniz, istərsə də ki, rus dilində, yəni bu iki dildən birini çox sərbəst şəkildə seçə bilərsiniz. Yerlər məhduddur, nəzərinizə çatdırın və mütləq əlaqə saxlayın, əlaqə nömrələrini görürsünüz. Ən gözəl universitetlərindən birində məhz siz təhsil alın. Və artıq ikinci yeməyimizi də demək olar ki, biz peki qazanların içərisinə qoyacağıq və bunun üçün neçə dəqiqə vaxt lazım olacaq? Bunun üçün də hardasa bir 20 dəqiqə, 25 dəqiqə. Bir 20 dəqiqə, çünki toyuq əti adətən tez bişən olur. Tez bişəndir, bəli. Ümumiyyətlə, bəzi insanlar var ki, belə deyək də, xarici mətbəxtdən gələn nə adları qəbul edir, nə dadları qəbul edir. Vaqif məhəm, sizdə necədir münasibət? Yoxsa dadına baxıb bir maraqlanırsınız da, görə xarici mətbəx necədir, yeməklərin dadı necədir? Əlbəttə ki, hər bir şeyin dadına baxmaq lazımdır. Amma, yəni ki, yenə də deyirəm, iştah varsa yemək lazımdır. Hər halda xarici mətbəxlərdə də dadlı yeməklər olur, ləzzətli yemək olur. Amma düzdür, bizim yeməklərə çata bilməzlər. Amma olur, hərdən görürsünüz, biz elə səfərlərdə olanda da, xarici ölkələrdə axtarırsan ki, ləzzətli yeməklər az tapırsan. Yəni adam deyir ki, ay Allah, bizim yeməklər hardadır görəsən? Hanı bizim dolmamız, aşımız, çıxırtmamız? Bəli. Və ağın artıq sən ümumiyyətlə Avropa mətbəxinin, belə deyək də, Avropa mətbəxidir səndə? Yox, məndə indi hal-hazırda milli mətbəxdir. Amma ki, yəni bu şirniyyatından tutmuş salatına kimi hamısını bacarıram da. Milli mətbəxdir bilirəm. Kebablar da bilirəm, Avropa mətbəxi də, dünya mətbəxi də, yəni 1-4, 2-4 də, yəni ona da bacarıram. Maraqlanırsan. Amma salatlar da ki, demək olar, məclis salatlarını bilirəm, yəni şubadır, mimozadır, nə bilim, stalisindir. Daha çox hədə istifadə olan salatlar. Amma bədənin üçün də ki, necə deyim? Ümumiyyətlə, həvəsin var da, hamısına, belə deyək ki, çalışırsan ki, hamısını örgənəsən, hər biri haqqında məlumatlı olasan ki, sənə kimsə hansısa bir yeməyi deyəndə, yəni belə deyək də, çaşıb qalmayasın. Neçə yaşın var sənin? Mən inşallah Allah qoysa, iyulda 26 yaşım tam olacaq. 26 yaşın olacaq. Yəni, yaşın həyə görə soruşdun, biz ki, o danışırıq, ha, uğur qazanmağın yaşı varmı, yox bu, maşallah, Ağa Natiq də özünə görə uğurlu aşbazlar siyahısındadır, ona görə soruşdum, amma ki, mövzumuza sənin də münasibətin olacaq, mütləq sənin də fikrimi alacaq biz mövzu haqqında və üzərinə Kişniş əlavə edirik. Əsasən, rukladan istifadə olunur. Rukola. Rukola, yəni yazılış elədir. Burası da indi rukola hər marketdə zətdə olmur. Satılmır. Mən də evdəkiləri nəzərə alıram. Ona görə kişnişdən istifadə edəcək. Və hörmətli tamaşaçılar, hal-hazırda sizə çox gözəl bir aparat haqqında danışmaq istəyirəm. Hansı ki, bir neçə gündür biz yayımlayırıq bu aparatın funksiyasını və çox saylı tamaşaçı xahişi var ki, dönə-dönə deyəsiniz və əlaqə nömrələrini xatırladasınız. Nəzərinizə çatdırım ki, təzyiq ölçən aparatdan gedir söhbət. Siz dərmansız həyata başlayacaqsınız. Bir, belə deyək, təzyiqi stabil saxlayan aparat vasitəsilə səhər və axşam yarım saat istifadə etməklə hörmətli tamaşaçılar, bütün yeməklərdən yiyə biləcəksiniz, təamların dadına baxa biləcəksiniz. Bu aparatı bizə Medqa Bakı təqdim edir. İzləyək sujeti. Təzyiq xəstəliyindən əziyyət çəkənlər üçün böyük yenilik. Doktor Nuri Haqsevər təzyiq xəstəliyindən azad olmanın dərmansız yolunu anlatır. Başlangıçta tansiyonumuzun 12.8 üzerine çıkmasıyla beraber doktorun bize bir ilaç verdiği bir hastalık. Ama verilen ilaç hastalığı tedavi etmediği, sadece tansiyonu normal değerlere düşürmeye çalışan bir araç olduğu için etkili olmuyordu. Sonuçta verilen bir ilaç, 2 ilaç, 3 ilaç, 4 ilaca çıkıyordu. İlacın dozu 10 mg iken 20 mg, 40 mg gibi arttırılıyordu ve insanların beyninde şöyle bir şey kazınmıştı. Tansiyon hastalığı iyileşmez, hayat boyu ilaç kullanmak zorundayız ve alınan ilacın da her gün sayısını ve adedini artırmak gerekiyor. Bu düşünce doğruydu. Ama bilim adamları insan vücudunu anladıktan sonra ve akupunktur noktaları da binlerce yıldır bilindiği için işte şu elimde tuttuğunuz o fikirden gelişen bir cihaz. Şöyle düşünüldü. Biz tansiyonun neden ortaya çıktığını biliyoruz.
mekanizmasını biliyoruz ve hapların bunda etkisiz olmasını zaten bekliyoruz ve sonuçta hakikaten öyle oldu. Yıllarca birçok insan, milyonlarca ilaç kullanıldı ama sonuçta hiçbir şey değişmedi. Böyle bir cihaz geliştirerek tansiyonu kontrol altına alabilmemiz düşüncesiyle bu ilaçla ilgili çalışmalar işte yıllar önce başladı. Benim bildiğim kadarıyla 22 yıldan beri bu konuda da deneyler üretiliyor. Yani bu cihaz bir yıl önce icat edilip insan hayatına sokulmadı. 22 yıldır yapılan birçok klinik deneyler, testler sonucu etkinliği kanıtlandı ve ondan sonra hayatımıza bize tansiyon hastalarına ve hatta sadece tansiyon hastalarına değil birçok farklı migren, kulak çınlaması gibi şikayet olan hastalarda da etkili. Her yeniliğe de acaba ve şüpheyle yaklaşılıyor ve çok haklılar. Fakat bu cihaz bir kimyasal madde değil. Ağza alınan kimyasal bir şey değil. Aksine tansiyonu dengeleyen bir cihaz ve akupunktur noktasını etkilerek. Dolayısıyla insan vücuduna giren herhangi bir madde yok. İnsan vücuduna giren herhangi bir madde olmadığı için zararlı olması da beklenemez. Ama buna rağmen yapılan klinik deneyler ve çalışmalar sonucunda da cihazın hiçbir şekilde yan etkisinin ve zararlarının olmadığı da tespit edilmiş durumda. Ve sadece tansiyon hastası olması gerekmiyor. Tansiyon hastalığı olma potansiyeli olan kişilerde de kullanım için etkili bir cihaz olarak günlük hayatımıza girdi. Tezlik hastalığından eziyet çekenler için büyük yenilik. Doktor Nuri Haksever tezlik hastalığından azad olmanın dermansız yolunu anlatır. Haberliyimiz devam edir, hörmətli tamaşaçılar. Ben mövzumuz haqqında ağanatikin fikirlərini öyrənmək istəyirəm. Görüm, uğur kazanmağın yaşı var mı? Ay ağanatik, buyur. Təşəkkür edirəm Sərdə xanım. Mən belə demək istərdim. İngilizdən bir atalar sözü var. Deyir ki, kasıb doğulmuşsansa bu sənə günahındır. Əgər kasıb öləcəksənsə bu sənə günahındır. Yəni ki, sonra da Allah Taala da Quran-ı Kerimdə buyurub ki, mən yaratdığım hər bir insanda istedad yaratmışam. Kimsə o istedadını üzə çıxarta bilir, kimsə çıxarta bilmir. Yəni ki, o uğur qazanmaq da istedaddan irəli gəlir. İstedadı bu üzə çıxarmışsansa, əlbəttə ki, uğur səni tapacaq. Əgər tapa bilmirsənsə istedadı bu, minlə yerə getginə, öz istedadını tapmamışsansa, uğuru qazana bilməyəcəksən. Onu da demək istəyirəm ki, WhatsApp-ı yaradın adətə 40 yaşında. 40 yaşında kimi kasıb bir insan olub. 40 yaşından sonra indi milyarderlər arasında, yəni ki, onluqdadır. Yəni o yaşa baxmır. O baxır, o niyə nə deyirəm, o istedadı üzə İstedadı üzə çıxartmağına baxır. Bir də o ingilis atalar söz dedin. Sən onu Azərbaycan dilində oxumuşdun, yoxsa ingilis dilindən özün tərcümə eləmişsin? Yox, ingilis dilindən. Mən özüm tərcümə eləməmişəm. Prosto ingilis dilin kitabı oxuyurdum. Aha. Yəni, o bir yazısının kitabını. Aha. Orada gördüm, yanındakini tərcümə elədi mənə ki, aha, bəs bu deməkdir. Hə. O da ki, indi onu eşitdim, o söz indi hal-hazırda yerinə düşdü də. Aha. Dedi, bəlkə sən belə qəşəng ingilis dili də bilirsən, məlumatın var. Yox, bilirəm, tam olaraq bilmirəm. İndi o vaxt ki, ingilisdən işləyirdim bir yerdə. Mətbəxə aid olan, azdan çoxdan öyrənmişəm. Mətbəxə aid olan ingilis sözlərindən anlayışım var, bəli. Ona görə çətin sözləri deyirsən yemək adlarını, biz də yadımızda saxlaya bilmirik. Qalırıq belə baxa-baxa. Görəsən, nə idi yeməyin adı? Və sən deyirən görə belə ən sənin üçün uğurlu olan vaxt, yaşın nə vaxt olub? Mən bir kafədə işləyirdim, Sədə xanım. Demək, kafədə nəşəpovrə, orada kebabçıd da. Siv verdim, onu da heç kompüterdə anlayışım yox idi. Siv verdim, Eurovision keçirirdi Bakıda. Həm Eurovision keçirirdi, siv verdim, qəbul elədilər. Neçə nəfər, 96 nəfər insanın içindən
Povullası aşbazlar seçildi ki onlardan da birimen oldum. Bak o Mesela senin için en uğurlu yeri oldu bence. Elbette ki sonradan ziyarete gittim geldim. O gelenden sonra da Mehriban Hanım'ı prezidentimizin yoldaşının da o Çınar adlanan bir restoran var. Ha. Orada davet edildiler. Maşallah sadece, maşallah. Ha. Daha ne istersen uğurların bol olsun. Teke ol, her zaman ve dadlı belə deyək de örgəndiyin təamlardan da bizim tamaşaçılara pay verə bilərsən. Yəni nə mənada maarifləndirə bilərsən. Və hörmətli tamaşaçılar mən təşəkkür edəcəm. Təbii ki bizim reiki qazanlarına, reiki əməkdaşlarına bizimlə əməkdaşlıq elədiklərinə görə nəzərinizə çatdırım ki reiki tez sağlam dadlı deviz altında 3 il zəmanətlə sizə çox gözəl qazanları təqdim edir. Əlaqə nömrələrini görürsüz. Hörmətli xanımlar, doğrudan da xanımın işini mətbəxdə asanlaşdırır. Hazırladığınız yeməyin qoxusu 1 qram da olsun evə yayılmayacaq, ətrafı bürüməyəcək. Ona görə də gələn qonaqlarınıza belə deyək də qoxusuz ev təqdim eləyəcəksiniz. Rahat şərait təqdim eləyəcəksiniz və yemək hazır olandan sonra isə təbii ki siqnal səsi vasitəsilə xəbərdarlıq eləyəcək. Ən son model qazanını da görürsünüz. Siz Reikinin hal-hazırda nəzərinizə çatdırım ki bütün qazanların içərisində bu cür kitabçaları var. Hansı ki bu kitabçalarda yemək reseptləri sizə təqdim olunur və Reikinin gözəl televizorları da var. Mütləq cibinizə uyğun qiymətlərlə əldə eləyə bilərsiniz. Və hörmətli tamaşaçılarımız artıq bizim birinci yeməyimiz hazır olmaq üzrədir. Efir vaxtımızın sonuna qədər yəqin ki çatdıracağıq, hə? Ağa Natiq. O bir yeməyimizə də baxaq. Aha. Yo, bu risi yeməyə. Bu hələ biraz. Biraz çünki biz onu gec qoyduq qazana. Ona görə də hər halda yəni müəyyən bir hissəni tamaşaçıya çalışarıq ki biz göstərək ki görsün sonda necə oldu bizim yeməklərimiz və ərzaqlar da çox az ərzaqlardan istifadə olundu. Bəli, az belə deyək də tam evdə xanımları, yəni evdəkilər rahat olsun deyənə çox yükləmək istəmədim. Ona görə az ərzaqlardan, həm də ki tapılan ərzaqlardan istifadə edilməyə çalışdı. Sənin başqa aşbazlardan fərqin nədir ki, sən həmişə elə menyu təqdim edirsən ki, bizim tamaşaçılara reseplər ki, ev şəraitində bəli, rahat olsun hazırlamaq. Və Vaqif mənim, bugün sizin övladınızın adı günü səhv eləmirəmsə, yoxsa sabahdır? Yox, bugündür. Bugündür, təbrik edirik. Kim adı nədir? Zaur. Aha, Zauru təbrik edirik buradan və deyirik ki, Zaur, nə xoş sənin halına ki, sənin Vaqif müəllim kimi atan var. Bax, əsas məsələ budur. Buyurun, buyurun. Təbrikə mən də qoşulurum. Oğlunun çox sağ ol, minnətdaram. Oğlunun, yəni mənim nəvəmi Allah hamımıza qismət eləsin, 9 aydır Kamal balamın. Laf yaxşı. O da inşallah böyük kişilərdə olsun. Sizin son musiqiniz hansı musiqi olacaq? Deyəsən öz bəstəniz olacaq, hə Vaqif müəllim? Bəli, bu növbəti musiqim öz bəstəndir, Vaqifi rəqsidir. Mən bunu elə oğluma və nəvəmə həsr eləmişəm. Deyirəm ki, bugünkü gündə nə qədər ki zaurlar var. Kamallar var, vaqiflər var, qoy hamısına həsr olunsun. Təbii ki və hörmətli tamaşaçılar, mən ICC şirkət haqqında bir daha sizə məlumat verim. Dəyərli abituriyentlərimiz Gürcüstanın dövlət universitetlərində təhsil almaq istəyirsə, gördüyünüz əlaqə nömrələri ilə əlaqə saxlayın. Rus və Azərbaycan dilində dil seçimi eləyə bilərsiniz və istədiyiniz ixtisas üzrə Gürcüstanda təhsil ala bilərsiniz. Təhsilinizi bitirəndən sonra sizə veriləcək diplomla isə dünyanın 30-dan çox ölkəsində eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyində işlə təmin oluna bilərsiniz. Əgər ətraflı məlumat almaq istəyirsinizsə, mütləq gördüyünüz əlaqə nömrələrinə zəng vurun və əlaqə saxlayın. Təhsil çox önəmlidir hər birimiz üçün, bax, uğur qazanmaq üçün də, həyatda mövqeyimizi möhkəmləndirmək üçün də. Və Ağa Natiq yeməyi hazırlaya fürsətdən istifadə edib geyimimə görə təbii ki, mən təşəkkürümü bildirim. Kasaba Qadın Geyimləri mağazasına hər zaman olduğu kimi bugün də mənimlə bərabər olduqlarına görə bizim hörmətli xanımlarımız istədiyiniz paltarı, siz gözəl geyimləri gedib kasabadan əldə edə bilərsiniz. Çünki Türkiyədən gətirilən ilk paltarlar məhz kasabaya gətirilir. Binə Ticarət Mərkəzinin bir neçə yerində kasaba mağazaları fəaliyyət göstərir və siz ziyafət geyimləri, gündəlik geyimlər nə istəsəz kasabadan seçə bilərsiniz. Ən əsası odur ki, bütün ölçülərdə orada rahatlıqla paltar tapmaq mümkündür və siz də özünüzdən gözəl və arxayın olun, hansı ki, belə deyək də, uğur qazanmağın əsas şərtlərindən biri də elə budur, düzdür. Hərdən Vaqif müəllim deyirlər ki, insanı geyimi ilə qarşılayırlar, ağlı ilə yola salırlar, düzdür mü? Yəni, ona görə də çalışaq ki, zövqlü geyinək, gözəl geyinək bizim. Gözəlliyi 10-dursa, 9-u 10-dursa. Bəli, bəli. Və bizim artıq ilk yeməyimiz hazır oldu. Bəli, bəli. Bir daha xatırladaq, zəhmət olmasa tərkibin Ağa Natiq. Demək, bu tərkibində can ətidir. Can ətinin döyəclənmiş formasında haradasa bir 30-35 cm hər iki tərəfi olmalıdır. O döyəcdəyindən sonra bir kənara qoyuruq, içində göbələ gedir.
Özür istedim. Göbelek yedi, pomidor yedi, biber yedi. O birinci göbeleği yağda kızartırıq, tam kızartmırıq. Çok az, 70 çok az. Kızartırıq. Biraz elə ki ölür göbeleği, biz zaten belə deyirik də, göbeleği öldürür. Biraz ölür götürürsünüz. Hə. Sonra onu bir kənara qoyuruq, təzdən can ətini açırıq, duzunu istiyotunu vurandan sonra göbeleği içine düzürük. Sonra üstündən halqa-halqa doğranmış pomidoru 2-3 halqa üstünə əlavə edir. Yenə də duz istiyot, biber, duz istiyot, amma az bir miqdarda. Ha, sonra da getirdi axırıncı mozzarella pendiri. Yəni ki bu Holland pendirinə oxşayır, amma ki Holland pendiridir. Dadı fərqlidir. Hə, dadı fərqlidir. Ondan düzürük və kitab formasında 1 2 3 4. Aha. Hə, o cü bağlayandan sonra o cü açılmaq ehtimalı yoxdur. Çünki onun tərkibinin içindəki pendir var, pendir onu yapışdır. Sonra onu az yağda qoyuruq, qızarsın. Hər iki tərəfi qızarandan sonra demək olar yeməyimiz hazırdır. Bunun üçün də bir vaxtdan çox vaxt istifadə gərək dönülür. Hardasa 15-20 dəqiqə bizə lazım olur. Bəs eləyir, bəli. Və beləcə də dekor da yaşıl noxuddan. Hə, bu hələ belə indi qalmışdı ərzaqlarda. Əsas odur ki, bəli, gözəl görsəndi, zövq oxşayan görsəndi. İkinci yeməyimiz hələ hazır olmasa da, amma məlumat verək istəyirsən hazırlama qaydası haqqında. Bir, bir saniyə də baxın. Mühasib bir 7-8 dəqiqə hazır olacaq. Aha. Hə, demək olar 9 dəqiqəsi qalır. Elə biz eybi yoxdur, Vaqif müəllim ifasını eləyə-eləyə elə qazanın içərisində göstərər, əgər təqdim eləyə bilməsək. Bir daha xatırladaq, zəhmət olmasa, çox qısaca. O İspan yeməyi adlanır, deyə İspan yeməyi olunur da, o əsasını İspanlar təşkil edir, deyə İspan ərzaqlarından təşkil olunur. Demək, o, belə deyək, xüsusiləşilən şeylərdən biri odur ki, demiqlas sosudur. O un çərçi, un kimi, duz kimi olan. Kartoşka, pomidor, laylay dökülür. Kartoşka, pomidordur, tox filesidir. Laylay, duzunu, istiyotunu, bir də demiqlasını, yaşı noxudu yaddan çıxmasın. Yaşı noxudu vurandan sonra bir istəkası əlavə edirik. Təşəkkür edirəm hər birinizə, dəvətimizi qəbul edib, gəldiyinizə görə. Hörmətli tamaşaçılar, sizə də bizi izlədiyinizə görə təşəkkür edirəm. Sonda gözəl bir ifanızı eşidək, buyurun. Thank you.